Aytən, bəs sən ne deyirsən bax bu yazarlardan? Ümumiyyətcə bax bu jurnalistikada yazanlardan tanıdığın kim var? Tanıdığım, bilirsiniz, çalışıram müsahibə verməyim. Çünki müsahibə verəndə başlığı təhrif eləyib verdiklərinə görə çalışıram ki müsahibə verməyim. Çünki onlar rəy nə qədər çox toplayarsa o başlığı seçib qoyurlar və öz cümlələri ilə. Yəni yaxşı başlıq qoymurlar deyirsən. Yəni düzgün seçmirlər, təhrif eləyirlər də. Yəni mən öz cümləmi tanıyıram, öz sözümü tanıyıram, öz sözümü bilirəm ki mən hansı kəlmə mənə yaraşar işlədim. Amma onlar tamam mənə yaraşmayan bir cümləni götürüb işlədirlər orada və... Səndən yazmasalar da gerək yazılsın ki... Yazmasınlar. Tanınasan, daha çox adın hallansın, daha çox... Gündəmdə olmaq olasın. Gündəm bizim jurnalistlərin gələmini var. Necə deyim, bax, toy tərəfi var, elmi tərəfi. Mən musiqinin elmi tərəfi ilə məşğulam. Onda toy sənə lazım deyil. Toy hamıya lazımdır. Toy bizim milli adətimizdir, ənənəmizdir. Yox, o mənada demirəm. O mənada deyirəm ki, yəni mənə özümə uyğun bilmirəm. O başlıqlar ki, o mənə reklam gətirəcək, o məni, necə deyim, biraz da tanıtdıracaq, mən onları istəmirəm.